Tacir Şahmaloğlu Fatiməni atasıyla bir araya gətirə biləcəkmi? Hanı əmanətə sahib çıxmaq? Gülnarə və Seymur barışacaqmı? Barışıq yaratmaq lazım. Üç uşağın taleyi necə olacaq? Ağır xəstəliyə tutulan Pərvanə ilə bağlı hansı faktlar ortaya çıxdı? Zəhruf xəbər vermişəm. 21 il əvvəl baş verən o dəhşət. Qardaşım mənim qucağımda canın tapışırdı. Sən axtarıramın araşdırması Amerikada yekunlaşdı. Bugün Sən axtarıramda.